Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan əskərinin əlverişsiz hava şəraiti və görmə məsafəsinin məhdudlaşdırılması səbəbindən Ermənistana əsir düşməsi və ona olmazın işgəncələr verilməsi kadrları gündəmin əsas mövzusu olaraq qalır. Erməni daşnaqların törətdikləri vəhşilik faktı qardaş Türkiyə mediasında ictimai dairələrdə də hiddət doğurub. İqtidara fəaliyyət göstərən Azərbaycan Dil, Tarix və Mədəniyyət Birliyi Ermənistanı sərt şəkildə qınayıb. Bildirilir ki, Ermənistan mətbuatının yaydığı foto və videolar Azərbaycan əsgərlərinə beynəlxalq hüquq sənədlərinə zidd olaraq işgəncələrə və qeyri-insani rəftara məruz qaldığını əyani şəkildə sübut edib. Belə ki, yayılan videoda Azərbaycan əsgərlərinin əlləri bağlı halda döyüldüyü, təhqir edildiyi açıq aydın görünür. Bu fakt göstərir ki, Ermənistan Cenevrə konvensiyası işgəncə və digər qəddar qeyri-insani və ya ləyaqəti alçaldan rəftar və ya cəzalara qarşı konvensiyaya və digər mühüm beynəlxalq qaydalar üzrə öhdəliklərin yerinə yetirməyib və bu prosesdə azərbaycanlılara qarşı geniş yayılmış etnik nifrət və İrqi ayrı seçkiliyinin bariz sübutudur.